Salam dostlar, xoş gəlmisiniz. Bu gün sizlərlə birlikdə həkim olacağıq və bu da yanımızdakı da skelet qardaşımız salam verdi. Bespantovluq elə. O da salam verdi. Camaat bizə baxır. Salam əleykum. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Təbii ki, mən tibb universiteti bitirmişəm. O boyda biliyim, savadım var. Düz deyil? İndi bədəndəki üzvləri başa salacağım sizə. Bu gördüyünüz ağciyərdir uşaqlar. O burada yerləşir. Bu adamın başıdır. Yəni belə ox işarəti atıram ki, bu başdır. Bax, bu gördüyünüz bu başdır. Gördün? Qaqa, a, bu ölüdür hə. Deməli, ondan sonra bu ola bu nədir? A, bu boksdur uşaqlar, belə pis çıxmasın. O da ki, belə başa salım sizdən. İndi başlayaq bizim xəstələrimizə. Ya Allah. Birinci oy aman aman nə olub sənə deyən görüm. Buna mıx batıb, buna mıx batıb, buna kömək eləmək lazımdır uşaqlar. Ay! Əlim, mənim əlimə batdı deyən görüm. Ay dayan, sənin bu üzündəki bu Allah dart dart gözü neyniyim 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 ölmə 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 mənlə qal mənlə qal. Ay gözü çıxdı boyra, gözü çıxdı, yox yox, çıxma çıxma, gözlə gözlə, içəridə qal. Zilonka vurmalıyam mən buna, zilonkalıyım bir dənə, bunu ölməsin, bir dənə yaşasın. Qaqa, suyu nəfəs verək arada. Qaqa, yaşayacaqsan, narahat olma qaqa. Qaqa, əlim hara getdi çıxdı deyən görüm. Yaşayacaqsan, narahat olma, mənə güvən, mənə güvən. Bu neçədir? O neçədir? Ayaqqabı. Bu gözü yaxşı oturmayıb deyəsən yerinə, bir dənə gözlə oturdu. Ə, bu neçədir? Görmürəm, bura. Yox, yəni görmürük. Qaqaş, qaqaş bu neçədir? 1, 1. Bu 1-dir. Ay sağ ol. Heç sən bildi, görür, görür. Yaxşı görür, yaxşı görür. Narahat olmayın, narahat olmayın. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Əla, sağaldın. Deməli, keçdik ikinci xəstəmizə. Bu da birinci xəstəmizin qardaşı yəqin oxşayır bir-birinə, hə? Oxşuyur. Ana qardaşı nə gündədir? Xəbərin var? Qardaşın nə oldu? Qardaşın kor oldu. Qardaşın kor oldu. O yəni sənin nənəm. Yaxşı Allah, bunun ürəyi dayanıb. Buna nəfəs vermək lazımdır belə qəşəng. Qaqa. Qaqa dur. Qaqa dur. Qaqa dur, qaqa dur, qaqa dur. Ölmə, ölmə. Hələ cavansan, hələ gələcəyin qabaqdadır. Sən elə ailə sahibi olacaqsan. Dur ayağa. Buna adrenalin verməliyəm. Adrenalin də buradadır. Deməli, bunu məni başa salmışdılar. Tibb universitetində bunu soxursan bura, bunu dartırsan, bunu ucu başını buraxırsan. Getdik. Bunu hara soxum? Yaxşı mən. Qarda soxum. Hey, ay, ay, ay. Hamı gözləniyorsun zəhmət olmasa. Deməli qardaşlar, bu bizim üçüncü xəstəmizdir. Üçüncü xəstəmiz ayı ilə güləşəndə ayı qalib olub. Ay bu ayı sən neyniyib? Yoxdur bir ayı sən deyən görüm. Deməli bunu neynəməliyik? Şunurlarını birləşdirməliyik bu. Əlim qan oldu deyən yetim. Gül kimi əlimi təzə yumuşdum. Oh, birləşdirdim, tamam. Gözü görüm təmiz birləşib. Oh, evimizdə heç kanalizasiyası heç belə birləşməyib qəşəng. Qorxma, hələ ayı ilə sən ikinci raundun da var, narahat olma. Allah yetim yenə öldü. Kömək eləyin, verin bu şeydən. Allah da bu yox, abi, can, abi də. Yaşa, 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 yaşa. Ah. Ay, mən işdən çıxardacaqlar hə. Yaralarını indi birləşdirir zilyonkanla. Belə qəşəng, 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 qəşəng otuzduruq yenə. Bax oturdu, gördün? Otur, avtomatik oturur. Bax tikməyə ehtiyac yoxdur. Bax tikişsiz, ağrısız. Bax ağrısız, narahat olma qardaş. Bax ağrı hiss eləyirsən, ağrı hiss eləyirsən. Üzü yok kaka. Bitdi. Təbrik eləyin məni, təbrik eləyin. Bu da bizim növbəti xəstəmizdir. Ağzını açıb ki, dilini çıxart çölə, dilini çıxart, dilini çıxart, ağıllı balasan, dilini çıxart çölə. Bunun dişlərini çəkəcək. Maşallah olsun, mənə də hər şeydən bacarıram da. Yəni birinin həmin qolunu kəsirəm, birinin ayağını birləşdirirəm, birini tötünü yerləşdirirəm. Amma bunun ağzındakı dişləri sökəcək və bu gördünüz bu obsidiyen mi deyim, nə deyim, bu dişlərini taxacaq onun ağzına. Ağıllı bala. İndi sən sakit dur, hər şeyi mənə burax, mənə güvən. Yaxşı? Ay elə sən sadəcə. Bunu ver görüm. Yox bu. Bunu ver, ağzını aç, belə dişləri ver. Mən ailə, ailə, ailə bütün dişlərini sökəcəm sənin. Sənin. A, o arxadakı diş qalıb. Özü incitmirəm. A, sən keydici vurmadıq ha. Da özün istəmədin də qaqaş. Yoxsa mən vuracaqdım. De, bizim bu boyda iynəmiz var. De. De. Keydici. Ah! Yaxşı, yaxşı. Başımı bırax. Gəl ən yaxşı dişləri bununla çəkək. Bax belə qəşəng. Qəşəng. Ailə, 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 ailə. Ailə görmürəm, görmürəm. Arxadakı dişləri görmürəm. Ailə, dilini çölə çıxart, dilini çölə çıxart. Ailə. Ailə. Qəşəng. Belə, narahat olma. O yara boş şeydir. Bax, bir dənə yaraya zelonkalıysan belə qulu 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 qulu. Ağzına soxursan belə qulu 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 boğazına qədər. Vso. Qurtardı ki elə bu. Başım bırax. Bu protezi keçirdəsən ağzıva. Yəni bu yuxarının da aşağının da bilmirəm ki. Bunu bir də ağzına yerləşdirsəydim bilərdim ondan sonrasını. Oturanda cük eləyəcək bu. Yox, oturmur. Ya. Bunun ağzı balaca deyə bu səhv. Ala oturmur sən ağzına. Sən razmer uyğun deyil. A few moments later. Oturdu. Oturdu maşallah olsun. Birə bir necə varsa oturdu elə bil. Bu gördüyünüz növbəti xəstəmizin də ayağı kəsilməlidir. Təbii ki, protez ayağı da buradadır. Soxacağıq bura. Şat! Oh, ət deyə alımın götürüb aparıb ət bişirəcəm. Ola bu nədir? Hop, gözlə, gözlə. Gözlə. Hə, so, əla. Bax belə ayağımın arasını keçirdim. Sənin hazırsan? Ağrı zat hiss eləməyəcəksən, narahat olma. Getdi. Woo! Bu niyə xarab ol? Bunun başını bırax. Başqa şey var? Başqa. Bu necə bir şeydir? Buna da baxaq. Çıx, ayaq çıx, ayaq çıx, çıx, çıx. Qan itirir, qan itirir. Kömək lazımdır. Kömək lazımdır. Ha, çıxdı ayağı, çıxdı, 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 çıxdı. Əmin əllərdə sən narahat olma. Ah, sol, qulaq, qulaq. Buna bax, buna bax. Kestim ayağını. Bu da sənə lazım deyil. Bax, sənin bu lazımdır. Bugün nə deyir biz? Millət xəstəmiz öldü. Hamısı sənin günahındır, hamısı. Hamısı sənin günahındır, eşşək. Heyf ki, protez ayaq taxa bilmədi ona. O artıq bir iskelet. Təbii ki, məni işdən qovdular. Neysə, əşi, boş verin. Deməli, uşaqlar, bu bölümün ikinci bölümünün gəlməsini istəyirsinizsə, onda uşaqlar kanala abunə olun, like atın. Bax, söz verirəm, qəşəng like gəlsə, qəşəng yorumlar gəlsə, söz verirəm bunun ikinci bölümünü çəkəcəm. Düz deyil? Düz deyil? Düzdür. So, bu qədər. Öpdüm sizləri. Özünüzə yaxşı baxın. Özünüzə yaxşı baxın. Bunlar mənə lazım deyil. İş qovulmuşam onsuz da.